Granada'da Azərbaycanın ərazi bütövlüyünü tanıdığına rəsmən imza atmışdı. Ölkəsinə qayıdan kimi yeni ərazi iddiası irəli sürdü. Yəqin Granada'da sənədi imzalamağa peşman olub. Həmin sənədə görə Ermənistan işğal etdiyi 8 kəndimizi geri qaytarmalıdır. Deyəsən Paşinyana sənədin məğzi sonradan çatıb. 8 kəndimizi tələb etməyimizin çarəsizliyini yaşayan Paşinyan çıxış yolu axtarır. İddia edir ki, güya Azərbaycan da Ermənistanın kəndlərini işğal edib. Paşinyan nəyi nəzərdə tutur? Şərti sərhəddə olan toqquşmalar nəticəsində azad etdiyimiz strateji yüksəklikləri yoxsa digər ehtimal Sovet dövründə ermənilərə verilən örüş sahələrini araşdırmağa çalışdıq. Azərbaycan Ermənistanın işğal etdiyi Qazaxın 7 kəndi və Naxçıvanın Kərki kəndini geri istəyir. Amma Paşinyan fərqli düşünür. Ona görə Azərbaycan da güya erməni kəndlərini təhvil verməlidir. Ermənistanın başnaziri iddia edir ki, güya Berkabir, Qazaşin, Paravakar kimi kəndləri Azərbaycanın nəzarətindədir. Paşinyanın əsassız iddialarına Xarici İşlər Nazirliyi dərhal cavab verdi. Azərbaycanın hansı erməni kəndlərini işğal etdiyi iddiaları tamamilə yalandı. Ermənistanın bu iddiaları Azərbaycanın 8 kəndini işğal altında saxlamasına bəraət qazandırmağa hesablanıb. Paşinyanın adlarını çəkdiyi kəndlər Azərbaycanın Qazax rayonu ilə sərhəddə yerləşir. Berkabir, tarixi adı Quş kənddir. Ermənistan SSR-i Ali Soveti Rəyasət Heyətinin 25 yanvar 1978-ci il fərmanı ilə adı dəyişdirilib. Hazırda Ermənistanın İcavar rayonunun kəndidir. Bütövlüklə kənd yerindədir. İnsanlar gündəlik həyatlarını yaşamaqda davam edirlər. Bir dənə də olsun burada bir söküntü, dağıntı yoxdur. Ermənilər qalıb yaşamaqda davam edirlər. Ermənilərin, bax bu həmin bir Kabir kəndin müəyyən bir hissəsində girir də, elə bilən ki, Azərbaycan ərazilərinə girir burada. Bunların əkin biçin sahələri var ki, hal-hazırda orada o əkin biçin işləri görmürlər. Bunlar, bax bunu nəzərə tutur. Güya ki, Azərbaycan bu kəndi bir hissəsini işğal edibdir. Amma öz-öz də baxın, bax həmin bütövlüyə bu xəritə üzərində biz canlı baxırıq. Görürük ki, burada bir dənə də olsun nə tikinti var, nə Azərbaycan tərəfindən burada nə işlər görülmür. Vazaşen tarixi adı Lələ kənddir. Gəncə quberniyasının Qazax qəzasının kəndi olub. İrəvan xanın Lələ bəyin adı ilə bağlıdır. Lələ kəndin adı da 1978-ci ildə dəyişdirilib. Paravakarın tarixi adı isə Tatlıdır. Paravakar da eynən, baxın görürsünüzmü, kənd yerindədir, evlər yerindədir, həyat qaynayır, əkin, biçin sahələrində işlər gedir. Heç bir dənə də olsun Azərbaycan silahlı qüvvələri bura müdaxilə eləməyiblər. Qazaxla həmsərhəd olan kəndlərdən biridir. Bura demək Azərbaycan ərazisində olan ərazilə tamamilə meşəlikdir. Bura adlanır Qazaxın Xan meşəsi adlanan demək ərazidir. Quşkənd, Lələkənd, Tatlı. Bu qədim Azərbaycan torpaqları 1922-ci ildən, yəni Azərbaycanda Sovet hakimiyyəti qurulduqdan sonra Ermənistana verilib. Bu dövrdə elə ən çox ərazi itkisi də Qazax qəzasında olub. 1922-ci il oktyabrın 25-də Azərbaycan SSR-i Xalq Torpaq Komissarlığının Azərbaycan SSR-ini Xalq Xarici İşlər Komissarlığına göndərdiyi məktublardan birində qeyd olunurdu ki, Azərbaycanda Sovet hakimiyyəti qurulduqdan sonra, yəni 1922-20-ci ildən sonra Qazax qəzasına 379.984 disetin torpaq Ermənistan SSR-in tərkibinə verilmişdi. Bundan başqa 18 fevral 1929-cu ildə Zakafqaziya Mərkəzi İcra Komitəsinin qərarı ilə Qazax qəzasının Şınıq Ayrum rayonu Ermənistanın tərkibinə verilib. Ermənistanın işğalı altında olan kəndlər bəlli, adlar məlum. Heç ermənilər də bunu inkar etmirlər. Bəs Ermənistanın həyəcanı nədir? Ermənilərin tutduğu bizim kəndlərin ümumi ərazisi 120 yoxsa 140 kvadrat kilometr idisə, bu kəndin 28 kvadrat kilometr ərazisi var idi. Azərbaycan deyirdi ki, bu biz bunu ilə barışası deyil. Bu indi başlayıb əlavə uydurmaları ortalığa gətirmək. Ermənistan istəyir ki, o eksklav məsələləri, sərhədlərin dəqiqləşdirmə zamanı hansı bir razılaşma çərçivəsində öz həllini tapsın. Azərbaycan isə tələb edir ki, Azərbaycanın işğal olunmuş kəndlər qaytarılmalı. Paşinyanın bu oyun və manevrləri artıq əhəmiyyətsizdir. Sülhə gedən yolda sadəcə zaman itkisidir. Əslində Ermənistan da bilir ki, Azərbaycanın işğaldakı 8 kəndini gec-tez geri verməlidir.
İrəvanın bunun əvəzində hansısa kəndi istəməyə sadəcə hüququ çatmır.